Mən tağay müfəttədi eldarovlu 2 rəqəmi yerinə 3 rəqəmi yazmışam və buna görə də polis bölməsinə dəvət olunmuşam. Və e, burada mənə inzibati protokol cəriməsi təyin tərtib olundu. Mən Səməzadə Elman Fətullu oğlu 8403-ə 3 rəqəmlə dəfn iştirakidəfn mərasiminə iştirak etmək üçün SMS göndərmişəm. SMS göndərib səhfini göndərmişəm və heç bir dəfnə getməmişəm. Mən Həsən Əvrşad Hatəm oğlu. Söz verirəm ki, bir daha əsassız yerə 8103-ə SMS göndərməyəcəm, təkrarlılar baş verməyəcək. Mən Mustafaeyov Allahverdiy Səməd oğlu. 3 yazılıb SMS göndərdi. Budamın qohumu Rəhmətə getmişdi. Məni məktəb polis bölməsinə çağırdılar. Karantin rejiminin tələblərini pozaraq isbat etmişəm. Sizlərə də tövsiyə edirəm karantin rejiminə əməl edək. Mən Natal Nazim Salimov ola. Sizin yoldaşım üzərində işlək etmək üçün heç bir SMS-dən istifadə etmişəm. E, Mənim məlum olan tələbəyə yaxın qohum olmadığı üçün mən karantin şərazın tələbəni proqnozlaşdım. Nəsizən və ya sakinim, Çoparov oğlu Səfirli olur. Səfərin SMS göndərib üzü yerinə ona ərizə qalmayıb. Salam, başa düşürəm. Mən seyracan mənim sakini Əsgəröğlu Xanımadəoğlu, e, yaxın tanış rəhmətə getmişdi. Onun üzünə getmək üçün mesajla icazə aldım. Avla hüşərliyə Firdaws oldum. 8103-ə qohumum rəhmətə getməyi üçün SMS yazmışam, lakin qohumum deyildi. E, mən Həşəm oğlu Pərviz Arifovlu, Geniya Samad 2, e, 3 düyməsindən 8103-ə səbəbsiz yerə göndərmişəm. Mən Quliyev Rəşvin Ağakərim oğlu 8301-ə 3-cü indeks üzrə SMS göndərmişəm yoldaşımın əmisinin qudası gilin dəfn mərasimində iştirak etməsi üçün. Və bir də ə, bu hərəkət, bu təkrar səfər yol vermərin. Mən Məmmədov Orxan Həsəntoğlu, Masalı rayon İskəndəri sakini. 8103-ə e, mesaj göndərmişəm, yəqin qohum, rəhmətə getdiyi üçün, amma belə bir hal baş verməyib. Xüsusi qarantin rejimi pozmuşam və bir də belə hala yol verməyəcəm. Bu... Mən Təmirbə Məddoğməsalı rayon Kəlatankənd sakini. 8103-ə yandış SMS göndərmişəm, bir qohum gedib rəhmətə, amma qohumum rəhmətə getməmişdi. Mən bu səhv eləmişəm. Mən Əliyev Hicmət Nazim oğlu. 81 03-ə şey, SMS göndərmişdim. Yaxın bir qohumun vəfat etdiyinə görə, amma bu yalan olduğuna görə, Maşuroğlu Aidman oğlu, Masallı Salçıqın 03 nömrəsinə yaxın qohumun rəhmizə getməsi haqqında yalan məlumat vermişdim, yalan məlumat vermişdim. Ona görə mənim polisə baş çəkdirdilər.